Hörmətli kanal izləyicilərimiz, kanalımıza xoş gəlmişsiniz. Kanalımızı izləməyi və bizə abunə olmağı unutmayın. Sabunçu rayonu Zəbrat qəsəbəsində yola yaxın çox mərtəbəli binanın mərtəbələrin birində bir otaqlı, iki otağı olan predaka binəvi saça çıxıb mənzil. Hazırda ora gedəcəm, sizə təqdim edəcəm mənzili. Gördüyünüz kimi hər bir şəraiti var buranın. Gedirik indi həminki o bina evinə baxmağa. Ətrafı tam sizə göstərin. Hazırda binanın lifti var. Lifti işləyir. Deməli, keçir hələ 8-ci mərtəbəsində yerləşir. Liftdən çıxdıq. Aha, işıqlandırması var. Aha, keçirik evə. İşıqları yandıraq. Deməli, belə. Bir otaq. İki otaqdır. Balkona çıxışdır. Ətrafıdır. 8-ci mərtəbədir bura. Bu da Zəbratdır. Yola çox yaxındır. Hər şey yaxınlığına yerləşir. Balkondan zalına keçmək olur. İki otağın, bir otağın iki otağa predakasıdır. Bura nədir baxaq. Evin səncəlidir. Satılır bu ev. Sənədləri qaydasındadır. Qiyməti 44.000 azindir. Real alıcıya indirim olacaqdır. Təcili satılır. Evin balkonu. Su qaz işığı daimidir. Çok qəşəng görsənir. Alana xeyirli olsun.